Değerli dostlar, əziz izleyicilerimiz, hal-hazırda biz bir değerli bir kardeşimizin, Asaf müəllimin bak belə pırnıq bağındayıq. Allah bərəkət versin. Allah bərəkət versin Asaf müəllim. Asaf müəllim sağ olsun, var olsun. Dedi ki, şair nə qədər lazımdır, gəl yığın, aparın şəhid evlərinə, qazilərə. Biz geldik, bizim değerli kardeşlerle bak, yığmışıq, bir neçə şehit balalarını sevindirəcəyik, bir neçə şehit evlerine aparacaq ki, yəni belə deyək də, rayon şəhərdə yaşayan, kapısında meyvəsi olmayan şehit evlerine. Kent yerində hamının var, belə götürəndə. Ona göre de biz bunu aparırıq. Əbülfəz, kömək eləyirsən? Bak, yığırıq bunları, aparırıq indi şehit evlerine. Gülsara bacı gələ bilmədi, oğlu buradadır. Allah kömək olsun, Bilaldır, Elgiz kardeşimizdir. Sağ ol, şair kardeşim. Allah səni var eləsin. Həmişə haqqın yolunda olduğun kimi, yenə də haqqın yolundasın. Sağ olsun bu kardeşler, gəliblər. Təbii ki, könüllərdən Gülsara bacı xanım olduğu üçün özü gəlmədi, öz oğlun göndərib. O da çok sağ olsun ki, çok böyle ürəkdən işlədi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, millətimizi, dövlətimizi qorusun və sizin kimi, Seyid Elman qardaş kimi insanları biraz da çox eləsin, qardaş. Amin. Allah Asan müəllim də canını sağ eləsin. Asan müəllim də sağ olsun ki, bax, bax, bu payların hamısını verib şəhid ailələrinə. Sağ olsun. Sağ ol, sağ ol. Buyur Kərbəlayı. Ne zaman hatırlayalım, Allah her birinizi varlasın. Allah herkes şahit ailelerinin yanında olmaya çalışır. Bir cüze, bir sürü her birinizi varlasın. Allah şahitlerimizin mekanı cennet eylesin. Amin inşallah. Allah Asaf müəllim de canını sağ eylesin. Teşekkür ediyorum. Çok sağ olun. Çok sağ olsun, var olsun. Seyyah, sen de çok sağ ol. Ben de bütün şahitlerimizi Allah'tan rahmet edeyim. Valideynlerine səbir. Bizlerimizin ne gelirse, bacarırıqsa, İnşallah. Bagajda da var. Bayağı aparıb orada da koymuşuq. İndi bagajdakları da geri çəkəcəm. Bunları da daşıyaq maşına. Bir-iki söz də əlavə edeyim. Mən az öncə bundan qabaq danışdım. Siz çox sağ olun ki, bizim yataq, köhnə yataq dediyimiz yerdə saldığımız bağlardan köməkli cəm şəkildə o vaxt ki, gün o gün olsun, həmən vaxtlar olsun, hamı bir olağın. Bəli. İnşallah gələn il yox, gələn il Nuvarın gətirir. Yox, gələn alça olacaq da o birisi. Nuvarı da, o azdır. Ulu Öndərin bağında. O heç, yox, özümüz ki, bir olaraq ki, əhdiyimizdən gedir. O Ulu Öndərin bağından, o təbii ki, keçən ilində olub, bu ildə olub, gələn ilində olacaq. Bəli, bəli. Gələn il yox, o bir il biz orada əhdiyimiz bağdan bütün meyvə növlərindən alırız. İnşallah. İnşallah cəm şəkildə yenə də, bax, bu irəliləyiş bizlərdə olacaq. İnşallah, inşallah. Çox sağ olun. Başlayaq daşıyaq bunları. Bak maşınlarda da yeşillər de var. Yeşillərə yığmışıq. Kroklar da yine burada da var idi. Allah bərəkət versin, Asaf müəllim. Asaf müəllim, Allah bərəkət versin. Çox sağ olun, var olun. Hər zaman bak belə ruzu bərəkətli olsun bağınız. Dəyərli dostlar, biz artıq sağ olsun, Asaf müəllim özü də gəldi. Biz də çəkilişdə özü iştirak eləmək istəmədi. Bax, bu belə karofkalara da doldurduq. Maşının arxa oturacağının üstündə də aparırıq bunları şəhid evlərinə. Və inşallah sabah da qazi qardaşlarımıza bunları aparacaq. Bəli, bəli, bəli. Yığın davam edəcək. Allah kömək olsun. Bu bizim değerli kardeşimiz. Gəlib hər zaman kömək eləyir. Allah